Xüsusi karantin rejimi ilə əlaqədar olaraq əhalinin əsas təbəqəsinə aid az təminatlı ailələrə Bərdə rayon icra hakimiyyəti və rayonda fəaliyyət göstərən idarə və təşkilatlar tərəfindən ərzaq yardımları göstərilib. Bərdə rayon icra hakimiyyətinin təşəbbüsü ilə qurumun əməkdaşları tərəfindən imkansız ailələrin evləri ziyarət olunub. Keçirilən görüş zamanı onların hazırki durumları ilə yaxından maraqlanılıb və həmin ailələrə ərzaq yardımları təqdim edilib. Rayon icra hakimiyyəti bu dövr ərzində 600 ailəyə ərzaq yardımı göstərib. Bugün keçirilən aksiyada isə daha 50 ailəyə şəhər ərazisində və kəndlərdə yaşayan imkansız ailələrə ərzaq yardımı edilib. Bağçımız göndərib, səbəbkarı Allah canlarını sağ eləsin, tezliklə bu qara bulud üstümüzdən götürülsün, cəhamat belə kasıflığından nəyinə yaşasın. Çox sağ olsunlar, Allah köməyində olsun, Allah dadınıza çatsın. Səhətim yaxşıdır, şükür. Yardım kampaniyasında rayon icra hakimiyyəti ilə yanaşı, burada fəaliyyət göstərən digər idarə, təşkilat və qurumlar da yaxından iştirak ediblər. İdarə və təşkilatlar imkansız ailələrə könüllü şəkildə yardımlar göstərir və hazırda bu səbkidə işlər davam etməkdədir. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Bərdə. Nə vaxt rəhmətə gedir?